Hörmətli Azərbaycan tamaşaçılar, mən son qeydə qalanda keçmiş zamanda bir mahnı eşitmişim. O mahnı mənə xoşuma gəldi. İndi elə vaxt gəldi ki, mən özüm musiqi yazıram, həm də oxuyuram. İstəyirəm ki, bu mahnı siz qulaq asarsınız, nətər mən onu oxuyuram. А сейчас, как обещал, спою эту песню. Я дында мы ötən günlər ağac altı bulaq səsi günlər keçir bizə qalır o günlərin xatirəsi gəl əzizim keçənləri Я да салат дына дына, ötən günə gün çatar mı? Jalasan da günü günə, gəl əzizim keçənləri, ya da Döne döne Öten güne Gün çatar mı Calasan da Günü güne Yadında mı Öten günler Gel çoğalır Özümüzde, alnımızda O illerden izler kalır Gel əzizim keçenleri Ya da salak döne döne Öten güne Çatar mı Calasan da Günü güne Ağarır, qoy ağarsın, qoy var olsun ellərimiz Yenə şirin diləklərdə, yürəklərdə yaşarıq biz Gəl əzizim Keçenləri yada salaq dönə dönə Ötən günə gün çatar mı Calasan da günü günə Gəl əzizim keçenləri Ya da salak döne döne Öten güne gün çatar mı Calasan da günü güne Beş defa köşelerine ver, gel, gel.
15'de Bahçe 3-4'de be. Gelin göre şehrin 15'de 3-4'de. Вот так я возрождаю азербайджанскую музыку.